Azərbaycan Respublikasında inzibati ərazi vahidi Kiçik Qafqaz Dağ silsiləsinin cənub-şərqində Araz çayının sol sahilində Zəngilan rayonu yerləşir. Qərbdə, şimal-qərbdə Ermənistan Respublikasının Sunik mərkəzi ilə, cənubda və cənub-şərqdə İran İslam Respublikasının şərqi Azərbaycan ostanı ilə həmsərhəddir. Zəngilan rayonu ərazisində Çavundur nahiyəsi olmuşdur. Rayon kimi 1930-cu ildə təşkil olunmuşdur. Azərbaycan SSR Mərkəzi İcraiyyə Komitəsi arxiv fondunda mühafizə edilən sənədlərdə göstərir ki, Zəngilan rayonu Azərbaycan Respublikası Mərkəzi İcraiyyə Komitəsinin Xalq Komissarlar Sovetinin 30 avqust 1930-cu il tarixli qərarı ilə təşkil olunmuş və birinci kateqoriyalı rayonların siyahlarına daxil edilmişdir. Sovet quruluşunun bərqərar olduğu 70-ci ildə rayonun ərazi vahidində bir neçə dəfə dəyişiklik baş vermişdir. Bütün bu hallarda dəyişiklik qonşu Qubadlı rayonun Zəngilanın tərkibinə qatılması, ayrılması ilə əlaqədar olmuşdur. Belə ki, Azərbaycan SSR Mərkəzi İcraiyyə Komitəsinin 24 noyabr 1931-ci il tarixli qərarı ilə Qubadlı rayonu 18 kənd sovetliyi ilə birlikdə Zəngilan rayonu ərazisinə daxil edilmişdir. Azərbaycan SSR Ali Sovetin Rəyasət Heyətinin 4 yanvar 1963-cü il tarixli qərarı əsasında bir daha Qubadlı rayonu ləğv edilmiş və ərazisi Zəngilan rayonu tərkibinə verilmişdir. Lakin bu ləğv olunmadan qısa bir müddət sonra Qubadlı rayonu yenidən bərpa olmuşdur. Hər iki rayon müstəqil ərazi vahidləri kimi bugünə qədər mövcuddur. 29 oktyabr 1993-cü ildə Ermənistan silahlı qüvvələr tərəfindən işğal olunmuşdur. Rayon işğal olunmasından qabaq erməni qüvvələr tərəfindən tam olaraq mühasirəyə alınmışdı. 10 minlərlə insan qırılmaq təhlükəsi ilə üz-üzə idi. Hər tərəfdən mühasirədə qalan sakinlər Araz çayını keçərək xilas olmuşdular. Bin qovuşduğu yerdə yerləşən bölgə ticarətdə əsas əlaqələndirici məntəqələrdən olmuşdur. Bölgənin tarixinin qədimliyini qalalar, müşahidə məntəqələri, arxeoloji qazıntılar zamanı aşkar edilmiş maddi mədəniyyət abidələri və nümunələr, qədim sikkələr və məişət qabları sübut edir. Rayonun ərazisində 60-cı illərdə təsərrüfat işləri zamanı xeyli küp qəbirlər, Azərbaycanda eramızdan əvvəl 2-ci əsrdə eramızın əvvəllərinə kimi mövcud olmuş 4-2-ci əsrlərə aid edilən əksəriyyəti Makedoniyalı İskəndərin adına zərb olunan onlarla sikkə ərazinin lap qədim zamanlardan beynəlxalq ticarətdə mühüm rol oynadığından xəbər verir. Zəngilan adı, ikt adı Pircavan olan bu şəhər 1957-ci ildən Zəngilan adlandırılmış, 1967-ci ildən hazırki Zəngilan şəhərinə şəhər statusu verilmişdir.